mi DNT'ye? Giydirim. Giydirsen. He. Ben neye gelmişim buraya? Bak niye onu vurdu? Kimi? Dedim düz otur. Şimdi bir tane düz oturur söhbetin ocudu senin. Sen yoruna istersen düz otur. Ele vurmadın. Ha. Bu aladı da normal olarak. Sen uşak baktı. Ver görün mikrofona. Ne döyüm? Yok valla döymemişim. Ayçaba döyüm. Musa ben döyüm. Arvat, arvat döydürüm beni. Ağaçla döydürüm. Başımı yarım. Ağaçla seni döymek. Deve bərk vur. Bərk vurmuş. Hep bərk vurduğuna koy ölsün canımız kurtarsın. Ha Musa? Musa deyir, olmuyor bak hele. Allah'ımız hakkı, de. Musa, olup böyle bir şey. Yok. Bəli. Bir defa. Hiç xəcalət de çeşmişsin. Peşman olmuşsan. Peşman olmuşsan. He. Arvat vuruşsun, ne yakın Vay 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 vay. Sonra bu kadını kınıyırsınız bak. Ben bunu döydüğüne ölsün. Nehter olur. Ben bu kadını yapayım. Ben Sakinə xanımın bu dediklerine bu hissesini diyebilmem ama ümumi olarak biraz çok agresifdir. Ola bilər. Ayaklarımızın altında mən ölüm. Ama o biri tərəfdir. Mən ağaçla. Vurduksan dedi, bər vur dana. Bər vur ölsün dana. Bər vur ölsün dana. Ne üstünde döyürdü ya? Mən niye ölürüm? Ne üstünde döymüştü? Saklamışam. Heh. Sen tehlikeli sen bunu saklayamdır. Ne Ben güldüm, ben de bir tanışa gelirim. Ne? Bunu dedim ki, ay bala, bak ben gitmişim mal pazarına. Danama var, satmışım, gelmişim. Ben gelene o malı niye sulamırsınız, niye ot koymuşsunuz, niye yem koymuşsunuz? Vallahi ben bir bile lokma yerim. Senin balaların mikroflu, üç mikrofu var, onu temizleyirim. Onlara derman davetleyirim. Senin özünün mikrofonu temiz. Onu, o gelin özünde, o gelinse üç tane mikrof var. Onu temizlemişim onun canına. Bir de ananı dövelim. Ümumiyyətlə ananı heç bir halda vurmaq olmaz təbii, valideni. Təbii. O Allah'ın böyük bir qəzəbinə düşer. Ama Cünay bir söz de deyə. Reklam arası olanlar dediğim kimi tək çalışacağım bugün olmasa sabah. Cünay barışmaq niyyətindədir. Bir dəqiqə ay Səkinə xala nə olar? Cünay deyir ki, mən ərimdən çox razıyam. Ərimlə heç vaxt mübahisəmdə düşməyib. Səkinə xanım olmasa biz xoşbəxt yaşayarıq. Amma indi Allah acıq getməsin. Qoy bunu deyim. İncim amma mənim o sözümdən. Yaxşı, qoy deyim. Deyim mi? İraq olsun, İraq olsun. Allah gecindən versin. Sənə nəsə olanda bu Musa onda o yadına düşməyəcək. Gəlib o günahı da götürəcək. Qulaq as. Gəlib bir yerdə yaşayacaq. Necə ki səni 15 gün o günahı görə atıb gedir. Not deyir getmədi. Ne? Getmemişti 15 gün. Getmişti. Hadi ay sağ ol. Dövdüler, yani o getme... Öldürdüler, bunu da öldürdüler, yola saldılar. Öldü, dövb eləmiyiblər. Kulak as. Kulak as. Kim amca dakika, bak buraca ne ayakların kaynar suya salmışdılar, pişirmişdiler. Bak bak buraca. Ay öyle bir adam var yani, bile bile. Şahedene. Yerdim muhalice eləmək istəyib de, niye eləyib onu? Şahedeni danıştırıyorum. Telefonda bu sözden gelip diyelim ki, ne yazın yeter o. O niye eləsinler? Hamımız ayağımızı kaldırdıq. Ayağını bak buraca, kaynar suya salıp pişirip, corabı da giyindirmişdiler. Ay, dediler bu boş söhbətdir, qulaq as. Dediler mi? O, ben de danışam. O düzgün söhbət deyil, axı, o inandırıcı söhbət deyil. Bəqədəki imamda da oxunan Quranlar məni gedində para para tikə tikə eləsinə gəl, yalanla deyirəm sən. Yaxşı, indi 15 gün gedib də sənə atıb 16 gün da, hətta gedib. Hə. Sən İraq olsun, nəsə olsa səncə getməyəcək o. Tək qalacaq evdə. Gedi bu balalarını götürüb gətirib saxlayacaq. Niyə bahisi var? Şey, üç balası var, biri mavi. Getirecek yanında saxlayacaq. Onu da artık fikirləşib, ha, görür, onu da artık... Mən əxlaqsız gəlin saxlaya bilmərəm, ölərəm onda. Ona heç kim əxlaqsız deyə bilməz. Ölərəm heç onda. Heç kim, yox, yox. O barədə heç bir reaksiya yoxdur, o barədə heç mən də danışmaq istəmirəm. Qulaq as, ver Musaya mikrofonu. Ay müsriflər, bu iki gözüm kör qalsın, bu iki gözümlə görməmişəm. Bax, bu kör qalsın mən əllərlə. İndi o, aynen, ay tağı müəllim, Musa qayıdacaq, qayıtmayacaq. Mən bax deyirəm, mən onların yanında olmamışam. Hanımın da sözünə nə doğru deyirəm, nə yalan deyirəm. Bircə onu bilirəm ki, belə problemi olan övladları evləndirən valideynlərin 99% gəlinlərin xəyanətini üzləşir. Və bu da normaldır əslində. Normaldır. Yəni bunu bilməlisiniz. Və biləndə də ona görə də biz niyə buradan özümüzü öldürürük ki, gəlin bunları evləndirib bədbəxt eləməyin. 100% xəyanət olacaq onda. Ay əzizim, belə insan normaldırsa, anormalla evlənəndə bir gün dözür, 5 gün dözür, bir ay dözür, sonra deyir ki, daha dözə bilmirəm. Oradan atası deyir, boşansan səni öldürəcəm, ayıb da eldən. Buradan bu birisi deyir, o da məcburdur, deyir, yaxşı, boşanmıyor, boşanmıyor, onda mən işimi görəcəm. Ya bunu deməlidir ki, yaxşı da bildik, biz də səhv eləmişik, bizim də 50 yaşında hələ ağlımız yox idi, siz evləndirdik.
Həqiqətən də tərbiyəyə əslində böyük adamların ehtiyacı var. Ay qardaş, kiçiklərin nə ehtiyacı var tərbiyəyə? Amma böyüyə baxıb onsa düzəlirlər. Problem deyil, nə hara desəz gedirəm, özdə ki, ondan sonra mən o müsahibə... Söhbət günaydan getmirdi. Biz ümumi mariflənməyik ki, ay cəma, kimin evində xəstə uşağı var, evləndirməyik. Amma xəyanət olacaq. Bəli, amma Cünay da deyir, bu iş qutarandan sonra, yəni onun hüququ var. Onsuz da efirdən, əgər Cünay qalib gəlsə, siz üzr istəyəcəksiniz və sizə təzminat yazdıracaq. Xəbəriniz olsun. Yəni, bu real da. Siz əgər onu şər atdığınıza görə. Siz qalib gəlsəniz, siz onunla təzminat ala bilərsiniz. Qulaq asək, qulaq asək. Ay qardaş, qulaq asək, bir qulaq as. Siz də qalib gəlsə, siz də o 12 ilin təzminatını ala bilərsiniz, bu heç. Amma o qalib gəlsə, Allah bilir də, yəni nələ baş verəcək. Danışacaq o barədə, danışacaq, mütləq qaydada danışacaq.